Salam, hər vaxtınız xeyir. İran-Azərbaycan münasibətləri gərginləşir. Azal Naxçıvana Ermənistan üzərindən birbaşa uçacağını bildirir. Həmçinin bugün olan məlumata görə İran heç bir xəbərdarlıq etmədən Türkiyənin sərhəd keçid məntəqəsini bağlayıb. Bu və digər məsələləri Real Partiyası Siyasi Komitə üzvü Natiq Cəfərli ilə müzakirə edəcək. Yayımı paylaşaraq həm bizə dəstək olun, həm də daha çox insan izləməsinə kömək edin. Natiq bəy, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Natiq bəy, bugün olan məlumata görə İran heç bir xəbərdarlıq etmədən Türkiyə ilə sərhəd keçid məntəqəsini bağlayıb. Və demək, Türkiyə mətbuatı bunu onunla bağlayır ki, Azərbaycan-İran münasibətləri gərginləşir və bu səbəbdən İran Türkiyə ilə keçid məntəqəsini bağlayır. Əgər bu belədirsə, yəni həqiqətən də Azərbaycanla İran arasında gərginləşməyə görədirsə, niyə İran etirazını birbaşa Azərbaycana bu şəkildə bildirmir? Əslində, İran tərəfdən rəsmi bu məsələyə münasibət olmasa da, bəzi xəbərlər var ki, Əfqanistandan olan qaçqınların çoxluğunu nəzərə alaraq bu addımı atıb. Təbii ki, bu formal olaraq atılan addımı izah etmək üçün deyilən sözlərdir, yəni izaha bənzər sözlərdir. Amma əslində bu gedişatla İran açıq şəkildə demək istəyir ki, Azərbaycan-Türkiyə yaxınlaşması və bölgədə Azərbaycanla Türkiyənin birgə hərbi təlimlərindən tutun da iqtisadi, sosial, başqa sahələrdəki münasibətlərin daha da genişlənməsi cənub qonşumuzun heç də xoşuna gəlmir və Türkiyənin bölgəmizdəki aktivliyi, o cümlədən Azərbaycanla Türkiyə arasında bağlanmış çox tərəfli sazişlər, logistik marşrutlar üzrə yeni planlar İran tərəfdən o qədər də məmnuniyyətlə qarşılanmadığı təəssüratı yaranır və nəticə itibarilə də bu jestlə Azərbaycan-Türkiyə münasibətlərinin yaxınlaşmasının İran üçün müəyyən dərəcədə problem yaratdığını göstərmək üçün məncə atılıb və işarə bunadır. Həm Azərbaycana, həm Türkiyəyə bir işarədir ki, hər iki ölkənin yaxınlaşması, bölgəmizdə daha aktiv olması, Türkiyənin Cənubi Qafqazda daha aktiv olması cənub qonşumuzun heç də xoşuna gəlmir. Yəni, İran nə vaxta kimi öz sərhəd keçid məntəqəsini bağlı saxlaya bilər? Mən düşünmürəm. Bəli, mən düşünmürəm ki, bu uzun müddətli bir atılmış addımdır. Sadəcə bu diplomatik jest. Sadəcə müəyyən fikirləri çatdırmaq üçün, müəyyən mesajlar ötürmək üçün diplomatik jestdir. Çünki İranla Türkiyə arasında kifayət qədər böyük həcmli ticarət dövriyyəsi də var və İranın sanksiyalar altında olmasına baxmayaraq, Türkiyə zaman-zaman bu sanksiyalara fikir vermədən İranla ticarət müqavilələrini də, münasibətlərini də genişləndirib, artırıb. Zaman-zaman biz yatırımların, qarşılıqlı yatırımların da artdığını görmüşük. Ona görə də hər iki ölkənin bir-birindən ticarət nöqteyi nəzərindən, iqtisadi münasibətlər nöqteyi nəzərindən müəyyən dərəcədə bir-birinə ehtiyacları var. Çünki qaz bu dəqiqə dünyada ən aktual məsələlərdən biridir və Türkiyənin aldığı qazın bir hissəsini İran üzərindən də alır, İrandan da alır. İranla Türkiyə arasında ümumi həcmi 20 milyard kub metr qaz həcmində bir boru kəməri də fəaliyyət göstərir. Düzdür, indi tam gücü ilə işləmir həmin boru kəməri. Yəni, İranla Türkiyə arasında münasibətlər kifayət qədər geniş şaxəlidir. Sadəcə bu addımla bir müddətlik, indi ola bilər qısa bir müddət olsun, İran diplomatiyası öz aləmində həm Azərbaycana, həm Türkiyəyə müəyyən xəbərdarlıq və yaxud da müəyyən mesaj ötürməyə çalışır. İran Türkiyə ilə münasibətlərini gərginləşdirərsə, münasibətləri pozularsa, bu İrana nə kimi təsirləri olar və yaxud da ki, eləcə də Türkiyəyə? Məsələn, nələri itirərlər o qeyd elədiyiniz ticari dövriyyəsindən başqa? Əslində, Türkiyənin İranla bağlı mövqeyi çox zaman İran tərəfindən həmişə təqdirə layiq olaraq qarşılanıb. Və xatırlayırsınızsa, altılıq danışıqları gedərkən və Amerika Birləşmiş Ştatları bu danışıqlardan çıxarkən Türkiyə açıq şəkildə bu altılıq danışıqlarını, yəni İran nüvə proqramı çərçivəsində anlaşmanı dəstəklədi və İranla bağlı hansısa bir sanksiyalara qoşulmaya, yeni sanksiyalara qoşulmayacağını bəyan elədi. Yəni bir neçə il bundan öncə bu baş verdi və bu İran tərəfdən məmnuniyyətlə qarşılanmışdı və qarşılıqlı iqtisadi münasibətlərində artım tempi yüksəlmişdi. İran tərəfdən açıqlanan rəqəmlərə görə Türkiyə İranda ən böyük yatırımcı ölkələrdən biridir. Son zamanlar yatırımlar da kifayət qədər artıb və Çindən sonra ən çox ticarət münasibətləri və yatırımlar nöqteyi nəzərindən Türkiyə ilə
əlaqələr genişlənib. Yəni itirəcək ölkə daha çox İrandır. Çünki faktiki olaraq izolyasiya şəraitində yaşayır sanksiyalara görə, beynəlxalq sanksiyalara görə və Türkiyənin köməyi ilə bu sanksiyalardan müəyyən dərəcədə yan keçməyə nail olurdu. Müəyyən iqtisadi münasibətlərin yaradılmasına, logistik əlaqələrin yaradılmasına nail olurdu və bu münasibətlərin köklü şəkildə pozulması, əgər bu baş verərsə, hərçənd mən buna inanmıram, müəyyən müddətdən sonra yəqin ki, qarşılıqlı güzəşlər olacaq, itirən daha çox İran tərəfi olacaq təbii ki. Baxın, ümumiyyətlə Azərbaycanla İran arasında münasibətlərin korlanmasına həqiqətən də görüs qafan yolundakı yoxlanışlarımı səbəb oldu? Mən düşünmürəm, o icebergin necə deyərlər, görünən tərəfidir. Yəni, uzun illərdir İranla Azərbaycan arasında zaman-zaman müəyyən gərginliklər yaşanıb. Bu, Azərbaycan müstəqillik qazanandan bəri, hətta 1-ci Qarabağ savaşında İranın mövqeyi heç də bir mənalı qarşılanmayıb. Məsələn, Şuşanın işğalı günü Azərbaycanın o zaman prezident səlahiyyətlərini icra edən şəxsin Tehranda olması və həmin dövrdə də Şuşanın işğal olunması həm Azərbaycan cəmiyyəti tərəfindən unudulmayıb, həm də bir mənalı qarşılanmamışdır. İşğal davam edərkən, yəni 94-dən 2020-ci il sentyabrın 27-sindəki 2-ci Qarabağ savaşına qədər İranla Ermənistan arasında da ticarət əlaqələrinin, iqtisadi əlaqələrinin getdikcə genişləndiyinin şahidi olurduq və zaman-zaman bu Azərbaycan tərəfdən müəyyən iradlara, suallara və təpkilərə səbəb olurdu. Və heç də təsadüfü deyil ki, İran Ermənistanın üçüncü ən böyük ticarət tərəfdaşıdır Rusiya və Çindən sonra. Və qarşılıqlı yatırımlarla bağlı, yəni İranın yatırımları ilə bağlı Rusiyadan sonra ikinci dövlətdir Ermənistan arasında. Yəni, Ermənistanla münasibətlərin daha sıx olması Azərbaycan tərəfdən zaman-zaman tənqid olunurdu. Son zamanlar isə məhz İran tərəfdən daha kəskin bəyanatların, çıxışların, toxunan, Azərbaycanın maraqlarına toxunan rəsmi və qeyri-rəsmi bəyanatların olması mənə elə gəlir ki, bu kulminasiya nöqtəsinə çatdı və Azərbaycan prezidenti də ilk dəfə idi ki, hansısa bir ölkə, yəni qonşu ölkə haqqında, İran haqqında kifayət qədər sərt mesajlar verilməsinin şahidi oldu. Bu həm də onu göstərir ki, bu mesajlardan öncə Azərbaycanla İran arasında ciddi bir diplomatik trafik yaşandı. İranın Azərbaycandakı səfəri, səhv eləmirəmsə, 4 ya 5 dəfə ardı-ardına prezidentin köməkçisi Hikmət Acıyevlə görüşmüşdü. Xarici İşlər Nazirliyində görüşlər olmuşdu. Görünən odur ki, bu görüşlər nəticəsiz bitdi və nəticəsi olmadığına görə də İran tərəfdən vəziyyətin gərginləşdirə biləcək bəyanatlar səsləndirildi və Azərbaycan tərəfdən də buna adekvat cavabın olduğunun şahidi oldu. Amma o avtomobillərin yoxlanması sadəcə bu məsələnin gün üzünə çıxması üçün bir bəhanə rolunu oynadı məncə. Yəni, əsas məsələ o deyil. Çünki İranın o qədər də böyük itkisi yoxdur ki, orada və yaxud da böyük bir problem deyil ki, İran üçün. Ona görə Azərbaycanla qonşu münasibətləri olan uzun illərdən birgə qonşuluq şəraitində yaşadığı Azərbaycanla vəziyyətin daha da gərginləşdirilməsinə imkan yaransın. Yəni, bu o deyildi. Yəni, o məsələ deyildi ki, məhz bir neçə maşının avtomobilin yoxlanması bu qədər gərginliyə səbəb ola bilərdi. Baxın, siz qeyd elədiyiniz kimi də, demək, doğrudan da vaxt aşırı əslində, məsələn, qeyd olunur ki, İranla Azərbaycan arasında heç də həmişə mükəmməl münasibətlər olmayıb, qonşuluq münasibətlərində, yəni sızılmayıb. Ancaq vaxt aşırı belə küskünlüklər mi deyim, yəni olub, ancaq bu qədər pik həddə çatması doğrudan da görülməyib. Bundan o tərəfi necə proqnozlaşdırılır və yaxud da ki, necə addımlar atılmalıdır? Əslində, maraqlı tərəflərindən biri də ondan ibarətdir ki, İranda son seçkilərdən sonra daha konservativ bir axının nümayəndələri, daha mühafizəkar bir axının nümayəndələri prezident seçkilərində qalib gəldi. Amma prezident seçkilərindən həmən sonra Azərbaycanla daha yaxın münasibətlərin qurulacağı bəyanatı səsləndirildi. Amma təəssüf ki, bunun tam tərsinin şahidi oldu. Münasibətlər getdikcə gərginləşir. Təəssüf ki, gərginləşir və bu Azərbaycan tərəfdən qaynaqlanan bir məsələ deyil. Çünki ilk bəyanatlar, ilk sərt çıxışlar və Xankəndinə İravandan, yəni daha doğrusu Ermənistandan keçməklə Xankəndinə yük daşımaları məhz İran tərəfdən həyata keçirilməsinə başlanılmışdır. Amma bu gərginliyin daha da genişlənməsinə mənə gəlir ki, ehtiyac da yoxdur. Azərbaycanla İran qonşu dövlətlərdir. Kifayət qədər böyük tarixi bağlarımız, mədəni bağlarımız var. İran ərazisində
milyonlarla soydaşımız yaşayır. Ona görə də bu gərginliyin daha da pik hədlərə çatması hər iki dövlətin maraqları nöqteyi nəzərindən doğru deyil. O cümlədən Azərbaycan üçün də belə bir yeni gərginlik ocağının yaranması ki, müharibədən sonra heç qəbul olunmazdır. O mənada ki, İkinci Qarabağ savaşında biz torpaqlarımızın böyük bir hissəsini işğaldan azad elədik. 127 kilometrli İranla yeni sərhəd xətti yarandı. 400 kilometrdən biraz çox Ermənistanla yeni sərhəd xətti yaranıb. Bu sərhədlərin möhkəmləndirilməsi, sərhədlərin qorunmasının, mühafizəsinin təmin edilməsi, ümumiyyətlə bu hərbi qələbənin diplomatik cəhbədə də, diplomatik istiqamətdə də Azərbaycanı narahat edən problemlərin sonlandırmaq üçün addımların atılması lazım olduğu bir şəraitdə İranla növbəti bir gərginliyin artması, gərginliyin genişlənməsi mənə elə gəlir ki, nə İran dövlətinin, nə Azərbaycan dövlətinin strateji maraqlarına cavab vermir. Mən ümid edirəm ki, yaxın gələcəkdə diplomatik kanallar yenidən işə düşəcək və hər iki dövlətin diplomatik kanallar vasitəsilə danışıqları və geniş müzakirələri davam edəcək və ortaq məxrəcə gəlinməyən problemlər yoxdur. Sadəcə İran anlamalıdır ki, Azərbaycan müstəqil dövlətdir. Hansısa bir digər üçüncü bir dövlətlə münasibətlərin qurulması, iqtisadi, siyasi münasibətlərin qurulması, hərbi təlimlərin keçirilməsi Azərbaycanın suveren hüququdur. Yəni bu nöqtəyi nəzərdən belə obrazı desək, İran nəhayət ki, özündən şimalda yerləşən Azərbaycan adlı Respublikanın müstəqilliyini həzm etməlidir və müstəqilliyinin o müstəqil bir dövlətlə qonşu olduğunu anlamalıdır. Və bundan sonra mənə elə gəlir ki, münasibətlərin daha da yaxşılaşdırılması və genişləndirilməsi perspektivləri də var. Çünki Azərbaycanla İran arasında ticarət dövriyyəsi 500 milyon dollar olsa da illik, bunun bir neçə dəfə artırılması perspektivləri var. Canıb-şimal dəhlizinin işə düşməsi perspektivləri var. Bu da İrana 100 milyonlarla dollar əlavə gəlir gətirə bilər. Şimal-cənub koridoru ilə yanaşı, həm də şərq-qərb koridorunun həmin canıb-şimalla birləşdirilməsindən də İran xeyir görə bilər. Müxtəlif istiqamətlərə çıxış əldə edə bilər. Hətta İndi son zamanlar ciddi danışıqlar mövzusu olan Zəngəzur yolunun açılması, koridorun açılması ilk baxışdan İran buna qarşı olsa da, amma mənə elə gəlir ki, İranın da xeyrinədir və İran regional ölkələrlə münasibətlərin yaxşılaşdırılmasında, ticarət dövriyyəsinin artmasında və izolyasiyadan çıxması üçün bu yeni təklif olunan altılıq formatında iştirakı artırsa, bu İranın da xeyrinədir, Azərbaycanın da xeyrinədir və ümumiyyətlə ticarət əlaqələrinin, logistik əlaqələrinin, nəqliyyat münasibətlərinin genişlənməsi regionda sülhün, dayanıqlı sülhün əsasını qoymaq üçün kifayət qədər ciddi təməl təşkil edə bilər. Natiq bəy, yadınızdadırsa, İran Xarici İşlər Nazirliyinin sözçüsü Azərbaycanda siyonist rejiminin olmasına eyham vurmuşdu. Daha sonra Prezident İlham Əliyev də qeyd eləmişdi ki, heç kim bizim daxili işlərimizə burun soxa bilməz. İran nəyi nəzərdə tuturdu? İran üçün ən belə həssas və çox ağırlı məsələlərdən biri İsraillə münasibətlərdir. Və Azərbaycanın son zamanlar İsraillə, yəni müstəqillikdən üzü bəli baş verirdi və son zamanlar müxtəlif sahələrdə, həm iqtisadi, həm digər sahələrdə əməkdaşlığının artması, İsrailin Azərbaycanın torpaqların işğal edilməsi zamanı dəstəyi, beynəlxalq arenada İsrailin və Azərbaycanın haqq işində dəstək olması. Yəni, bütün bunlar yaxınlaşmalar təbii ki, İran tərəfdən müəyyən suallar yaradır, müəyyən qıcıq doğurur. Və Azərbaycan-İsrail yaxınlaşması, Azərbaycan-Türkiyə yaxınlaşmasının İrana qarşı olduğu təsəvvürləri aşılanır. Amma hər bir halda Azərbaycan müstəqil dövlət kimi həm Türkiyə ilə, həm İranla, daha doğrusu İsraillə, həm İranla, həm Rusiya ilə, istənilən ölkə ilə normal münasibətlərin qurmasında azaddır və sərbəstdir. O məntiqlə yanaşsaq, o məntiqlə düşünsək, onda Ermənistanla İranın münasibətləri də Azərbaycan tərəfdən sorğulanmalı və qıcıq doğurmalıdırlar və biz də bənzər bir bəyanatla çıxış eləyə bilərik ki, necə ola bilər ki, işğal altında saxladığı torpaqlara heç bir İraq bildirməyən Ermənistana müsəlman ölkəsi olan, əhalisinin daha doğrusu ölkənin dini olmur da, əhalinin böyük bir hissəsini müsəlman təşkil edən bir ölkənin torpağının işğal olunmasına baxmayaraq, Ermənistanla niyə onda normal ticarət əlaqələri, iqtisadi əlaqələri saxlayırdı? Nəyə görə Ermənistanın üçüncü ən böyük ticarət tərəfdaşı idi? Nəyə görə ikinci ən böyük investoridir Ermənistanda? Yəni, bu sualları Azərbaycan da verə bilər.
Azərbaycan bu sualları bunun normal qarşılığı iki dövlət arasında münasibətlərin olduğunu işğalın sona çatdığından sonra daha da normal qarşılamağa çalışırsa, Ermənistan İran münasibətlərinə bənzər Azərbaycanın da digər ölkələrlə münasibətlərinin genişlənməsinə İran da daha tolerant yanaşmalıdır. Natiq bəy, bugündən etibarən Azal Naxçıvana İran üzərindən yox, birbaşa Ermənistanın üzərindən uçacaq. İstəyərdim izah eləyəsiniz, üç ölkə üçün müsbət və mənfi tərəfləri nədir? Həm İran, həm Ermənistan, həm Azərbaycan üçün. Bu biraz üst-üstə düşdü məsələlər. Mən düşünmürəm ki, bu Azərbaycan-İran gərginliyinin nəticəsidir. Son zamanlar kommunikasiyaların açılması ilə bağlı Azərbaycan-Ermənistan arasında ciddi danışıqlar gedir. Üç tərəfli formatda, iki tərəfli formatda müəyyən təmaslar var. Və çox güman, çox böyük ehtimal yaxın həftələrdə Azərbaycan prezidenti ilə Ermənistanın baş nazirinin birbaşa təkbətək görüşü də baş tutacaq. Buna hazırlıqların getdiyi ilə bağlı ciddi işarələr var. Və mənə elə gəlir ki, bu görüşdən öncə bir xoş niyyət olaraq həm Azərbaycan-Ermənistan təyyarələri üçün, yəni sərnişin daşıyan təyyarələr üçün öz hava məkanının açılması, həm Ermənistan hava məkanının Azərbaycan təyyarələri üçün açılması bir jestdir, bir xoşməramlı jestdir ki, bu görüşdən öncə vəziyyətin yumşalması üçün ilkin addım kimi dəyərləndirilsin. Azərbaycanın Ermənistan üzərindən uçmağa, yəni koridorlara çıxış əldə etməsi tək Naxçıvanla da məhdudlaşmır. Naxçıvana uçuşların həyata keçirilməsi olacaq, baş verəcək, bu lap yaxşı. Amma digər marşrutlar üzrə uçuşlarda da Azərbaycanın daha qısa məsafələrdən istifadə etmək imkanı qazanacaq. O cümlədən Türkiyənin bəzi şəhərlərinə Ermənistan üzərindən uçuşların əldə etməsi daha qısa məsafədə həyata keçirilməsi mümkün olacaq ki, bu da uçuşların maya dəyərini aşağı sala bilər və əgər Azal insarçı bir şirkət olmasaydı, bir ümidlə deyə bilərdi ki, qiyməti də aşağı salacaq. Amma təəssüf ki, bununla bağlı belə ürəklə danışmaq mümkün deyil hələlik. Amma hər bir halda maya dəyərinin aşağı düşməsi gələcəkdə Azərbaycanda başqa ölkələrə, o cümlədən Türkiyə uçuşların da ucuzlaşmasına şərait yarada bilər. Çünki Ermənistan üzərindən marşrut daha qısadır, daha az sərfiyyatı var, daha az aviakirasin işlənilir və bu da maya dəyərinə müsbət təsir edən amillərdir. Ona görə də bu məncə təsadüfən mi oldu bilmirəm, amma hər halda üst-üstə düşmüş məsələlər oldu. İran-Azərbaycan gərginliyi ilə paralel olaraq bu hava koridorlarının açılması mənə elə gəlir ki, bir-birinə birbaşa dəxli olmayan məsələlərdir və gələcək iki tərəfli görüşün ilk xoşməramlı bir resti kimi də dəyərləndirmək olar. Natiq bəy, bugünlərdə İran və Ermənistan Xarici İşlər Nazirləri də birgə görüş keçirdi və görüşdə Gorus-Qafan yoluna alternativin çəkilməsi ilə bağlı razılığa gəlindiyi deyilir. Belə olduğu halda nələr olacaq? Azərbaycan tərəfi nəsə itirirmi? Əslində, Ermənistanla İran arasında yeni kommunikasiya xətlərinin çəkilməsi 90-cı illərdə müzakirə mövzusudur. Çünki həm birbaşa dəmir yolu və avtomobil yollarının olmaması, birbaşa əlaqənin olmaması Azərbaycanın işğal altında olan bölgələrdən çəkilmiş yol vasitəsilə əsasən hərəkətliliyin saxlanması öncədən məlum idi və müəyyən bununla bağlı addımların atılmasına cəhd oldu. Sadəcə relyefin çətinliyini nəzərə alaraq, relyef çətinliyi maya dəyərini yüksəldən amildir. 90-cı illərin sonu 2000-lərin əvvəllərində bir layihə hazırlanmışdı. Bu layihənin dəyəri təqribən 2 milyard dollara yaxın idi. O zaman nə İran, təbii ki, nə də Ermənistan bunun maliyyələşdirilməsinə qol qoymadı. Yəni, Ermənistanın sadəcə buna pulu yox idi. İran isə tək başına bu işi görmək istəmirdi. Beynəlxalq maliyyə qurumlarına da müraciət etməsi mümkünsüz oldu. Çünki İran daim sanksiyalar altındadır və beynəlxalq maliyyə qurumları İranın moderatorluq etdiyi layihələri maliyyələşdirməkdən həmişə kənar gəzirlər. Ona görə də bu məsələ çoxdan da müzakirə olunurdu. Sadəcə mənim bildiyim qədər ilə indi o 21 kilometrlik Gorus-Qafan yolunun, hansı ki Azərbaycan ərazisindən keçir, ona alternativin çəkilməsindən söhbət gedir ki, alternativ olaraq həmin o 21 kilometri alternativi kimi Ermənistanın ərazisindən yeni yol çəkilsin və nəticə etibarilə də Azərbaycan sərhəd keçid məntəqələrindən və polislərin nəzarətindən həmin avtomobillər yükdaşma və sərnişin daşıyan avtomobillər keçməsinlər. Əgər bu qərara bağlanıbsa, bunun maliyyə mənbəyinin də İran tərəfdən olunacağı söylənilir.
Ya bu da İranın Azərbaycanla münasibətlərin gərginləşdirə biləcək jest olduğunu bilməmiş deyil. Təbii ki, İran bunu anlayır. Bunu əgər anlaya-anlaya bu addımı atırsa, belə bir müqavilələr bağlıysa, təbii ki, bu da iki ölkə arasında, yəni Azərbaycanla İran arasında münasibətlərin yumuşalmasına deyil, əksinə gərginləşməsinə səbəb olacaq. Və orada 21 kilometrlik əlavə bir yolun çəkilməsi o qədər baha bir layihə də deyil. Çox güman ki, İran tərəfdən bu maliyyələşdirilə bilər. Bunun Azərbaycana birbaşa təsirləri yoxdur, açığı. Çünki birbaşa itkilərimiz də yoxdur. İndi Azərbaycan sadəcə yük daşıyan İran maşınlarından torpaq bastı gömrük haqqı alır. Onlar olmayacaq. O da o qədər cüzi məbləğlərdir ki, onun bir iqtisadi səmərəsi və yaxud da itkisi olduğunu söyləmək mümkün deyil. Aydın da. Natiq bəy, çox sağ olun. Təşəkkür edirəm sizə. Mən təşəkkür edirəm. Sağ olun. Uğurlar.